ilk mövzumuz diş implantasiyasının aparılması haqqındadır. Ümumiyyətlə, implantasiyayla bağlı bütün suallarınız varsa, həkim alt xətt işi Instagram səhifəmiz sizin üçün aktivdə yazıb göndərə bilərsiniz. Mən qonağımızı təqdim edeyim. Araş Estetik Klinikasının ağız çənə cərrahiyyəsi şöbəsinin müdiri, ağız və üz çənə cərrahı implantoloq doktor Sənan Xankişiyev. Doktor, xoş gördük sizi. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm. Yenə də xoşdur sizi studiyamızda görmək. Mövzumuza keçməmişdən əvvəl tamaşaçılarımıza sizin haqqınızda bir məlumat verim, sonra biz başlayaq mövzumuza. Deməli, doktorumuz haqqında məlumatı mən nəzərinizə çatdırım, dəyərli izləyicilərimiz. Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsinin doktoru, 60-dan çox elmi konfransların və master klass kursunun iştirakçısı, Amerika Ağız İmplantasiyası Asosiasiyasının üzvü, Beynəlxalq Ağız İmplantasiyası Asosiasiyasının üzvü, Beynəlxalq Ağız İmplantasiyası Konqresinin fəxri diplomat dərəcəsinə layiq görülən doktor, Araş Estetik Klinikasının ağız çənə cərrahiyyəsi şöbəsinin müdiri, ağız və üz çənə cərrahı implantoloq Sənan Xankişiyev. Doktor, implantasiya ilə bağlı həmişə bizim əsasən eyni suallarımız gəlməyə başlayır. Qiymətlər haqqında, zərərlidir mi, belə suallar haqqında. Birazdan mən qiymətlər haqqında da istəyirəm şok kampaniyalar haqqında tamaşaçılarımızın nəzərində müntəzəm olaraq efir vaxtı çatdıracağam. Amma ilk olaraq implantasiya haqqında ümumi məlumatla istəyirəm başlamaq. Tərkibi nədir, necə, ümumi, kimlərə olar? Ümumi yenə də standart suallardır. Odur ki, implantasiya, yəni vacibdir, önəmlidir. Diş olmayan nahiyələrdə, diş olmayan zonalarda aparılır. Və indi bizdə yaşlı pasientlar bizi izləyir. Yaşlı pasientlarda kimi şəkərli diabeti var, birinci və ikinci tip, diş problemi var, tiroidlə bağlı, qalxana bənzər vəzinlə bağlı, kalsi çatmamazlığı var, dişləri itirir, diş itkilərinə rast gəlir və o, protezlərdən çıxmayan konstruksiyaların sıxıntıları yaşayırsa, onlarda o zaman biz diş implantasiyasını yüksək səviyyədə apara bilirik. Yəni, dediyimiz neçə növ implantlar var, bu başlanır deyək bizim klinikada, yəni müasir dövrdə kariyer implantından və İsveç-İsveçir implantları ilə, hansı ki ömürlük sığortalanır, onlarla bitir. Beləliklə, əgər dişsiz çənədirsə, biz 4-6 implant yerləşdiririk, həmişə pasientlara deyirik, uzaq regionlardan gələn, uzaq bölgələrdən gələn ki, yəni sıxıntı yoxdur, problem yoxdur, yaxınlaşın, deyin, yəni müayinə pulsuzdur, ödənişsizdir. Əgər sizdə diş sıxıntısı varsa, protez istifadəsi problemlidir, narazıçılıq var, o zaman biz implantları yerləşdirək, 4 və 6 implant və alt üst çənələrdə 8 ya 12 implantla, yəni tamamilə protez problemi aradan götürək. Və beləliklə, yəni pasient anadan gəlmiş dişi kimi fəaliyyət göstərə bilir. Yəni o cürünə bir qulluq eləyə pasienta. Hər baxımdan pasient üçün faydalıdır. Mən kampaniyanı artıq istəyirəm tamaşaçılarımızın nəzərindən çatdırım, dəyərli izləyicilərimiz. Araş Estetik Klinikasında şok kampaniya həyata keçirilir. Dişlərin çıxarılması tamamilə pulsuzdur. İsveçrə implantlarına 50% endirim tətbiq olunur. Həmçinin Koreya implantlarında isə endirim tətbiq olunur. Xüsusi şok endirim biz keçən dəfə də qeyd eləmişdik. O endirim hələ davam edir. Koreyanın Neobiotech firmasının implantları cəmi 370 manata icra olunur və qeyd eləyək ki, bu implantlara 15 il zəmanəti var, doktor, hə? 15 il zəmanəti var. 15 il sığortası var, qarantiyası var. Kampaniya bizə böyük bir şərait yaradıbdır, yəni sağ olsunlar. Və onların hesabına, yəni biz bu implantları tam sığortalaya bilirik. Pasient narazıçılıq yaşadı, problem yaşadı, neçə ildən sonra implantla bağlı problem yaşandı, yəni klinik arxasında dayanıb. Kifayət qədər böyük bir müddət, 15 il həqiqətən. Müraciət edə bilərsiniz. Həmçinin sümük materialada xüsusi endirimlər var. 50%-ə qədər sümük köçürməsi olduqda 50%-ə qədər endirim tətbiq olunur. Buyura bilərsiniz Araş Estetik Klinikasına. Bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edir, dəyərli izləyicilərimiz. Biz də mövzumuza davam edək. Bizim həmişə gələn eyni suallarımız olur ki, şəkərli diabet xəstəsiyəm, implantdan qorxuram. Yəni müraciət eləmişik, kimsə həyata keçirmir. Yəni bu nə dərəcədə düzgündür? Düzgündür. Bütün dünyada şəkərli diabet birinci və ikinci tipa implantlar qoyulur. Sadəcə diyet kontrol olmalıdır, antibiotika terapiya olmalıdır, qulluq olmalıdır. Yəni bu pasientlər nəzarət altında olandan sonra heç bir problem yoxdur, sıxıntısı yoxdur. Və belə biz göstərmək istəyirdik şəkərli diabetə aid. Yəni bax, belə bir pasientimiz olub bizim. Yəni şəkərli diabet ikinci tip rayon yerindən göndərilmişdi bizə. Yəni dedilər ki, orada implant qoymaq olmaz filan, narazıçılıq var. Amma biz gördük ki, burada 6 implant yerləşdirilib yuxarı çənəyə, bir etaplı aparılıb. Cəmi 30-40 dəqiqə bu 6 implant yerləşdirildi və görürsünüz implant daxili diş ətinin toxmaları, diş ətinin ətraf toxmaları sağalması mükəmməldir. Görürsünüz qızartı yoxdur, şişkini yoxdur, mükəmməl nəticədir. Və ondan sonra vidaları bağlandı, implant, yəni dişləri saxlayan vidalar bağlandı.
Və onların üzərinə görürsünüz ki, ağ farfor konstruksiya, metal keramik konstruksiya yerləşdirilir. Yəni, bleach rəng, yəni ağardılmış rəng. Pasiyent deyir ki, mən istəyirəm ağ rəng olsun. Mən əziyyət çəkmişəm protezdən uzun müddət bu şəkərli diabet məni narahat edib. Mənim dişlərim olmayıbdır. Doktor, bu belə yaradın ki, görkəmli estetik olsun. Problem yoxdur. Görkəmli estetik biz bu cürlə yaradmışıq, yəni təmin etmişik bu cürlə bir dişlərlə. Yəni, bax, belə, nəticə budur. Nəticə həmişəki kimi mükəmməldir. Bəli, mükəmməl. Yəni, şəkərli diabet xəstələri də rahatlıqla implantasiyaya, diş implantasiyasına müraciət edə bilərlər, dəyərli izləyicilərimiz. Digər yanaşma xəstəliklər, allergi xəstəliklərlə bağlıdır, çox suallarımız yenə də müraciət edə bilərlər. Allergik reaksiyalarda yenə də biz yalnız dişlərə fikir verəcəyik. Yəni, metal keramik konstruksiyalar varsa, biz əlbəttə ki, onlara əvəz edəcəyik, çirkon, metalsız konstruksiyalara, imax, pres keramikalara, yəni nə qədər metal az olsa, konsepsiya odur, o qədər də yəni, reaksiyalar azdır. Amma implantlara reaksiya yoxdur, allergik reaksiyalar yoxdur. Yəni burada biz kariyə, İsveç və İsveçir implantlarını mükəmməl, yüksək səviyyədə, yəni hansı ki qulluq edir pasienta, tətbiq edə bilərik. Yəni və uzun müddətli sığorta verə bilər. Bilirik ki, İsveç, İsveçir implantlarına yəni, sığorta ömürlük verilir. Yəni yalnız ömürlük. Və pasiyent illər ərzində belə problemi yaşanarsa, sıxıntısı yaşanarsa, yəni illər ərzində yəni bu sığorta işləyir. Rahatlıqla bu zəmanətdən də belə deyə faydalana bilərlər. Təbii. Mən bir daha təkrar edim dəyərli izləyicilərimiz ki, Araş Estetik Klinikasında şok kampaniya keçirilir sizin üçün. Dişlərin çıxarılması tamamilə pulsuzdur. İsveçrə implantlarına 50% endirim tətbiq olunur. Koreyanın məşhur, dünyaca məşhur olan Neobiotech firmasının implantları isə cəmi 370 manata icra olunur. Həmçinin 15 il zəmanətlə və sümük materialı isə xüsusi endirim var. 50% endirim tətbiq olunur. Yəni, sümük köçürülməsi zamanı 50% endirimdən də yaralana bilərsiniz. Araş Estetik Klinikasından buyura bilərsiniz. Biz isə özümüzə yenə davam edək. Suallarınız da varsa diş implantasiyası ilə bağlı həkim alt xətti işi Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Sənan doktor cavablandıracaqdır. Görüntülərimizi istəyirəm. Görüntülərini yenə burada, baxış, belə biz İsveç implantlarına aid, yəni pasiyent müraciət eləmişdi uzaq bölgədən. Alt üst çənələrdə 40 ildir protez gəzdirir, protez çıxan konstruksiya gəzdirir və əziyyət çəkirdi ağız büküş nahiyəsi, ağız bu bucaq nahiyəsində yəni yaralar var idi, maserasiya var idi, tüpürcək axır, protez qıcıqlandırır və yara yaradır. Biz bunlara, bu pasiyenta alt üst çənələrdə implantasiya apardıq. Və görürsünüz ki, implantlar artıq tutubdur, birləşibdir və son nəticə, yəni belənçinə bir dişlər qoyduq. Yəni, bax, pasiyentin təbəssümü də görünür, biraz balaca şəkil olsa da, yəni burada açıq-aşkar görünür ki, yəni ağ rəngdə, alt üst çənələrdə, yəni bu keramik konstruksiya ağız boşluğa yerləşdirilib, bu əlbəttə protezdir, yüksək səviyyədə qulluq edir, tərpənmir, çıxmır ağızdan, pasiyent bunu ağızda yuyur, təmizləyir. Yəni, görkəm baxımdan gözəldir. Yəni, təbəssüm liniyasında yəni, görünür ki, burada dişlər ağ rəngdədir. Yəni, bu cür nə bir nəticə çıxartmaq olar. Yəni, uzun müddət, 30 il, 40 il, 10 ildən artıq kim protez istifadə edirsə, bu cür nə bir nəticə yəni, mümkündür meydana çıxartmaq. Konstruksiyanın damağa keçən yerində o təbiiliyi saxlanılsın deyə? Bəli, təbii də saxlanılıbdır, diş ətin eyni səviyyədə aparılıbdır. Yəni, heç bir sıxıntımız, problemimiz yoxdur. Ən əsası yenə də sterilizasiya məsələsi. Sterilizasiya təbii ki, Araş Estetik Klinikasında maksimum dərəcədə rəyət olunur, amma istəyərdim bir də sizin dilinizdə. Sterilizasiya da yenə də yüksək səviyyədə aparılır bizim klinikada. İki qat üsullarla açıq və bağlı paket üsulu, yəni sterilizasiyası gedir, yəni soğuk sterilizasiya gedir, yəni məhlullarla. Və ondan sonra, yəni biz, hətta biz öz əlaqələrimizi yoxlanışa göndəririk, baxırıq. Yəni, sterilizasiya, bilirsiniz, avtoklav fəaliyyəti həftə bə həftə yoxlanılmalıdır. Yəni, bunların hamısı yüksək səviyyədə keçir və bizim, yəni, cərrahi aparmamıza görə sterilizasiya Araş Estetik Klinikasında iki qatdır. Yəni, sterilizasiya arxayın ola bilər pasiyent, heç bir problem, sıxıntı yaşaya bilməz. Növbəti pasiyent elə sterilizasiyayla bağlı demək istəyirdi ki, bax, belə bir pasiyentimiz, yəni, bizi eşidib, baxıb, izləyib Rusiya Federasiyasından, Rusiya ölkəsindən bizə müraciət etmişdi. Yəni, biz burada ön zonada 5 implantı yerləşdirilmişdik. Yəni, görürsünüz ki, implantlar mükəmməl sağalıb, birləşib və o implant üzərinə xüsusi vidalarla abatmentlar bağlanmışdı və son nəticə görürsünüz ki, yəni o qədər da ağ istəmədi pasiyent, yəni dedi ki, biraz yaşma uyğun təbii istəyirəm, ağ istəmirəm, çünki arxa konstruksiyalar artıq yerləşdirilmişdi. Yəni belə bir konstruksiya əldə etdik
çıxmayan bir konstruksiya, yüksək səviyyədə qulluq edir pasiyenta, yəni nəticədə göz qabağında. Yəni sterilizasiyanı seçib, bəyənib, görüb ki, biz də efir vasitəsilə izləyib, deyib ki, bəli, mən gördüm ki, klinikanın vəziyyətini, mən gördüm klinikanın yanaşması, necə qızlar, asistentlar, yəni sizdə orada kadrlar var, yəni o rolikdə mən baxdım ki, necə yanaşırlar. Yəni də gəldim, baxdım, yəni xüsusi gəlmişdi Rusiyyətdən bura ki, yəni doktor, mən sizə etibar edirəm, sizin təmizliyinizə, sterilizasiyaya etibar edirəm, bu implantları zəhmət dövrəsə yerləşdirin, yəni mən qayıdım öz ölkəmə. Yəni biz bu cürnə də etdik, pasiyent də məmun. Yəni, dişlərinə qayıtdı ölkəsinə. Əsas da təbii ki, işi icra edin, peşəkar mütəxəssis ilk növbədə. Bizim suallarımız da gəlməyə başlayıb. Elə mən bu sualı vermək istəyirdim implantasiyada, anesteziya haqqında. Bir tamaşaçımız deyir ki, implantasiya ümumi keyləşdirməklə aparılır mı, ümumi narkozla mı? İmplantasiya aparılır yerli keyləşdirməklə, amma pasiyentin ağız boşluğunda işi böyüdürsə, yəni implantlar çox sayılıdırsa, diş çıxarılması müşahidə olunursa, sümük köçürməsi müşahidə olursa, o zaman əlbəttə ki, biz tövsiyə edirik vena daxili hüngül uyuşturucu dərmanlarla sedasiya aparaq. Yəni, o da bizim anarşistik klinikasında sedasiya mövcuddur, istər bu uşaq müalicəsində uşaqların köklərin, süt köklərinin çıxarılması, süt dişlərinin müalicəsi, daimi dişlərin müalicəsi, uşaq yəni, stomatologiyasında anesteziyoloji fəaliyyət göstərilir. İstər bu çətin işlərdə, belə bir implantasiyalarda, hansıları ki, böyük iş, 2 saat, 3 saat, 4 saat iş lazımdır və biz bu işi 3-4 yerə bölmürük və beləliklə anesteziyoloqun köməyi ilə biz bu işi edə bilirik. Sizə bu haqda da məlumat verdiniz. Xəstənin də istəyinə bağlı təbii ki, dəyişir. Mən yenə də kampaniyanın tamaşaçılarımızın nəzərinə çatdırım. Dəyərli izləyicilərimiz, Araş Estetik Klinikasında şox kampaniya həyata keçirilir. Dişlərin çıxarılması tamamilə pulsuzdur. İsveçrə implantları 50% endirimlə. Koreyanın dünyaca məşhur olan Neobiotic implantları isə cəmi 370 manat həyata keçirilir. Həmçinin bu implantlara 15 il zəmanətdə verilir. Sümük materialı isə xüsusi endirim, 50% endirim tətbiq olunur. Yəni, sümük keçirilməsinə ehtiyac olarsa, bu prosedurdan da 50% endirimlə yararlana bilərsiniz. Buyurub, Araş Estetik Klinikasının bu kampaniyalar üçün müraciət eləməyinizi sizə tövsiyə edirik. Bir də xatırladım ki, bizim proqramımız canlı yayımlanır. Mövzumuz diş implantasiyasının aparılması haqqındadır. Qonağımız Araş Estetik Klinikasının ağız və üç çənə cərrahiyyəsi şöbəsinin müdiri. Ağız və üç çənə cərrahi implantoloq Sənan Xankişiyevdir. Biz yenə görüntülərimizlə doktor davam edəyəm. Bəli. Növbəti pasiyent biz burada göstərmək istəyərdik ki, burada uzun müddət yenə də protez çətinliyi yaşayan pasiyent idi. Biz burada sinir transpozisiyasını etdik, siniri, üçlü siniri xaric elədi çənədən, implantları yerləşdirdi. Hətta bu pasiyent bizə intervyu da vermişdi, yəni Xəzər TV vasitəsilə onu izləmişdilər. Yəni burada da göstərmək istəyirəm. Aşağı çənədə bir etaplı implantlar qoyulmuşdu, sümük transpozisiyası, sümük köçürməsi aparılmışdı. Yuxarı çənədə, yəni sinus lift əməliyyatı aparılmışdı, yəni implantlar yerləşdirilmişdi və görürsüz ki, burada hamısı vidalar bağlanıbdı və son nəticə görürsüz yenə də yəni yaşı 50-dən yuxarı olsa da ağ konstruksiya, ağ dişlər, bəyaz dişlər. Yəni, pasiyent deyir ki, mən istəyirəm açıq ağ dişlərə, yəni, olsun açıq, şey oldu, yəni, təmin olunsun bu dişlərlə. Sarı diş istəmirəm, protezdəki olan dişləri istəmirəm. Ona görə ki, mən uzun müddət bu rənglərdən, bu protezlərdən istifadə eləmişəm. İstəyirəm ağ, yəni, Hollywood smile deyilən bir söz var, bilirik. Yəni, bu cürlə, yəni, yaş 50-dən, 60-dan yuxarı olmayana baxmayaraq, yəni, biz ağ dişlər təqdim edirik pasiyenta. Ağ dişin hesabına, bax, görürsünüz, təbəssüm liniyasını pasiyentin təbəssüm liniyasında da çox gözəl görünür. Yəni, ağ dişlər, orta xət, mərkəzi xət yerində, dişlərin uzun yəni, forması yerində anatomik olaraq hamısı düzgün. Yəni, o da bütün bu konstruksiya implant üzərinə dayanıb. Yəni, 600 kənələrdə implantların hesabına, yəni, çıxmayan bir konstruksiya ağız boşluğuna yerləşdirilibdir. Doktor, təbii ki, biz qeyd edirik ki, zəmanət də verilir, həkim peşəkar mütəxəssis icra edir işi. Amma xəstəyə bağlı hansı faktorlardan implantın ömrü qısala bilər? Yəni, nə etmək lazımdır? Pasiyent birinci növbədə qulluq etməlidir, yaxşı. Siqaretdən başlayalım. Siqaret çəkməməlidir. Yəni, əgər siqaret çəkirsə pasiyent implantasiya zamanı, əlbəttə bu pisdir. Biz həmişə iradlarımızı bildiririk, deyirik ki, çəkməsin. Heç olmasa müəyyən müddət dayandırsın. Ona görə ki, inteqrasiya, sümük birləşməsi, yəni bu nikotin təsiri, bu tütün təsiri ağız boşluğuna infeksiya yarada bilər. Ən azı 2 ay müddətində. Ən azı 2 ay, 4 ay arasında, yəni bu çəkməməyə məsləhətdir. Yenə də az çəkəndə də, yəni çox az çəkməlidir və ağız boşluğuna sanasiya etməlidir.
Sümük köçürülməsində, ümumiyyətlə, sümük köçürülməsi əməliyyatlarında ümumiyyətlə tövsiyə etmirik çəkmək. Çünki sümük tutması ehtimalları azalır. Ondan sonra, yəni pasiyent 6 aydan bir bizə müraciət eləməlidir, göstərilməlidir, rengen olmalıdır. Yəni klinika rengen eləyir, müayinə eləyir, salamlaşırıq, baxırıq. Bəlkə fırçanı səhv istifadə eləyir, biz istiqamət verək. Bəlkə düzgün yumur, biz istiqamət verək. Bəlkə problem var ki, diş tərpənir, vidası açılıb, sementdən buraxıb, abatment hərəkəti var. O, implant itkisi ilə rastlaşa bilər. Ona görə də pasiyent evdə oturmamalıdır. Gəlməlidir klinikaya, istəməlidir bizdən qulluğu, servisi. Ona görə ki, onun müqaviləsi var, sənəti var, sığortası var. Yəni, bizdən istifadə eləməlidir. Maksimal dərəcədə bizdən. Çünki o qulluq, o xidmət pulsuzdur. Yəni, niyə də istifadə eləyir? İldə 5 dəfə də gələ bilər. Salam əleyküm, xoş gördük. Yəni, problem var, narahatçılığı var. Doktor, zəhmət olmasa baxın buna. Zəhmət olmasa bura xidmət göstərin. Yəni, biz bunu təmənasız edirik. Pasiyentlarımızı tez-tez görmək istəyir. Yəni, on call, yəni xidmət də var. Yəni, klinika tərəfindən 6 aydan bir pasiyentlara zəng olunur, pasiyentlar dəvət olunur ki, gəlin dəvət olunun bu klinikaya, göstərin, problem nədir, narahatçılığınız nədir, bildirin. Yəni, bu cür nə? Yəni, pasiyent nəzarət altında olsa, heç bir problemimiz, sıxıntımız olmaz. İllər ərzində belə. Bizim bir tamaşaçımız sual verib ki, qorxuram implantdan ki, sinirə dəyib, iflic ola bilər. Yox, birincisi onu bilmək lazımdır, efir vasitəsilə deyir. Üçlü sinir, yəni üçlü sinir, çənə siniri, gözaltı şahələr, məsəl üçün, onlar hissiyyətli sinirlərdir. Yəni, yalnız hissə görə cavab daşıyır. Hansı ki, iflic ilə rastlaşan, yəni hərəkətlə bağlanan sinir sifət üst siniridir. Biz də sifət üst siniri olaraq, yəni onunla rastlaşmırıq ağız cərahəsində, nadir hallarda. İmplantasiya zamanı yalnız zədələyə biləri üçlü siniri, bir şahəsini, o da keyliyi ilə müşahidə olunur. Ondakı keyliyi aradan götürmək üçün xüsusi malicələr var. Bu bir. İkincisi də ki, 3D kompüter tomoqram var ki, bilək ki, sinir harada keçir. Siniri 1 mm, yarım mm çatanda dayanmalıq işimizdə. Yəni, 2D müayinələr var. Yəni, onların hamısı nəzarət olunur. Yenə də çətin böyük əməliyyatlarda üçlü sinirə yaxınlaşırıqsa, zədəliyiriksə, az miqdarda olsa da, bu keyli ilə müşahidə olunur. Keyli müəyyən müddətdən sonra keçib gedir. Ona görə pasiyent düşünməsin ki, burada iflic var, problem var, üz əylər, dodaq əylər, göz işləməz, göz qapağı işləməz. Bu sinirlərə, bu mimik əzərlərə, bu əzərlərə cavabdeyi daşıyan, yəni facialis siniridir, üst siniridir və üst siniri ağız cərahəsində demək olar ki, biz ondan rastlaşmırıq. Biz yalnız üçlü sinirlə rastlaşırıq, üçlü siniri hissəvi siniridir. Aydındır. Digər bir sualımız standart sualdır bu. İmplantdan sonra ağızda bir yad cisim hissiyatı olurmu, ağrılar olurmu, ağrı kəsicinin təsiri deyəndən sonra? Qatiyyən, indi ki, texnika müasirləşibdir, peşəkar personalımız var, yəni müayinələrimiz dəqiqdir, yəni işimiz sürətlidir. Onun hesabına travma minimaldır. Hətta kəsisiz, bəzi hallarda biz kəsisiz edə bilirik bu implantasiya. Ona görə də biz güclü dərmanlardan istifadə edirik. Prosedurdan sonra güclü ağır kəsicilər vurulur və beləliklə demək olar 90% hallarda ağırlar olmur. Maksimum pasiyent sabahsı bir ağır kəsici istifadə edir. Adətən biz gedirik həkimə, stomatologa, diş çəkdiririk, bir kanal malicəsini edirik, bir plomb qoydururuq, bir malicə edirik, onun sabahsı 1-2 gün ağır ola bilər. Yəni, küt ağırlar, hüngül ağırlar ola bilər. Amma bu prosedurdur. Unutmayaq ki, bu prosedurdur, bu dişi bərpa edici prosedurdur. Böyük, yəni çənəni bərpa edici prosedurdur, yəni simetriya, estetik, funksional bərpa edici prosedurdur. Ona görə biz bu böyük işi aparıqsa, xırda 1-2 günlük ağrıya rast gələ bilər. Amma yenə də ağrı kəsicilərin hesabına, yəni burada biz efir vasitəsini aldatmaq, yox deyək ki, bu heç nə yoxdur, mükəmməldir, pasiyent gəldi, getdi. Yox, xırda narahatçılıq diş çəkən zamanı hamı bizi başa düşər. Diş çəkəndə necə problemlər var? Xırda problemlərimiz var, şişkinliyimiz var. Hüngül ağrılarımız var, narahatçılığımız var. Hətta işə çıxanda biz deyirik, ayda dünən əlif getdim həkimə, dişimi çəkdim, belə, malicə elədim, indi nə kimi narahatçılıq, küt ağrılarım var. Bəli, bu hamısı stomatologiyadır. Yəni, diş həkimliyində, yəni ağız, istəyir bu ağız cərəhəsini etdi, ya diş malicəsini etdi, müəyyən dərəcədə ağrı ola bilər. Amma biz güclü ağrı kəsicilərimiz var, anestezioloji xidmət, narkotik dərman istifadə edir. Yəni, beləliklə bunların hesabına biz bu formanı ağ formada apara bilərik. Və çox qısa bir müddətdə keçir. Yəni, üzümüz qara olmur, ağ olur. Yəni, pasiyent məmun qalır ki, doktor, bunu etdiniz. Yəni, mən o qədər də problem yaşamadım.
hamıya sual verir ki, bax necədir bu prosedur, həmisi sual verir, necə keçdi bu prosedur? Deyilər, gözlədiyimizdən də hüngül, asan, demək olar ağrı olmadı doktor, mən bilsəydim bu qədər qorxmazdım. Yəni, bunu həmişə bizə deyirlər, məsəl üçün, biz də deyirik, bəli, qorxmayın, bu prosedur bu cür nə aparılır, narahatçılığımız yoxdur. Ağrılar da dediyiniz kimi qısa müddətə keçməyir, bir-iki günə və ən əsası... Demək olar olmur, bəli. Vaxt itirmədən, yəni müraciət edə bilərlər, qorxularını, fobiyalarını azad ola bilərlər. Mən bir də şox kampaniyanı sizin nəzərinizə çatdırmaq istəyirəm, dəyərli izləyicilərimiz. Araş Estetik Klinikasında dişlərin çıxarılması tamamilə pulsuz həyata keçirilir. Həmçinin İsveçrə implantlarını 50% endirim, Koreyanın dünyaca məşhur olan Naya Biotech implantları isə 370 manata həyata keçirilir və nəzərinizə çatdırım ki, bu implantlara 15 ilə qədər zəmanət var. Sümük materiala isə əgər sümük köçürməsinə ehtiyac varsa, sümük material 50% endirimlə həyata keçiriləcək. Buyurə bilərsiniz, Araj Estetik Klinikasında bu kampaniyalardan yararlanmağınızı sizə tövsiyə edirik. Bizim isə proqramımız canlı yayımlanır. Diş implantasiyasının bağlı suallarınızı həkim alt xətiş Instagram səhifəmizə yaza bilərsiniz. Qonağımız Araj Estetik Klinikasının ağız çənə cərrahiyyəsinin müdiri, ağız və üç çənə cərrahı doktor Sənan Xankişiyevdir. Doktor, təbii ki, indi qeyd edirik həmişə ki, əsasən yaşlı xəstələrə müraciət edirik, amma aşağı yaş sərhədində istəyərdim qeyd edirdiniz. Travma nəticəsində ola bilər müraciət edəsinlər. Aşağı yaşda 16-dan sonra aparılır implantasiya. O da ki, yəni travma, onkoloji proses, irinləmə, infeksiyalaşma bu cür proseslərlə biz rastlaşa bilərik. Yəni, ya adətən orta yaşdan sonra, 35-40-dan sonra, yəni burada da bir pasiyent göstərmək istəyərdi, elə yaşı 40-dan sonra görürsünüz ki, bir hissə dişləri yerində idi, körpüləri dəyişmişdi. Biz yenə də rəy verdik ki, implantasiya aparılacaq, sümük köçürülməsi aparılacaq. Hətta bu pasiyentə biz deyirdik ki, efir vasitəsilə bizdə endirim aksiyaları var sümüyə, implantlara. Yəni, burada ömürlük olan sığorta ilə implantlar qoyuldu, İsveçirən implantları. Sümük köçürüldü 50% endirimlə və beləliklə bu çənəni biz bərpa elədik. Yəni, görürsünüz ki, burada yonulmuş dişlər də var, yarı çənə implantatlardır. Arxada burada 4 implant yerləşdirildi, yenə İsveçir implantlarıdır, ömürlük sığorta ilə olan implantlardır. Aşağı dişlərdə də sarı dişləri görürsünüz. Burada da ağardılma proseduru aparılmalı idi. Yəni, biz onunla yanaşı ağ rəngdə farfor dişlərimizi, metalsız konstruksiyanı, keramikanı yerləşdirdik və dedik ki, pasiyentə onunla yanaşı aşağı dişləri ağardmaq lazımdır. Və görürsünüz ki, burada son nəticə. Yəni, öz dişlərin üzərində keçən farfor metalsız konstruksiya, implant üzərində keçən metalsız konstruksiya, sirkonium dioksid keramika, aşağı da yenə də metalsız konstruksiya, arxa dişlərinə baxmayaraq yenə də metalsız konstruksiya. Aşağı dişləri yalnız işi qaldı, ağardılması, o da bizim klinikada yüksək səviyyədə həyata keçirəcəkdir. Yəni, burada şəkildə hal hesabda yoxdur. Yəni, nə demək istəyirəm? Yəni, bu pasiyent bizə müraciət etmişdi. Sümük köçürməsi sinus lift əməliyyatından 50% endirimdən istifadə eləmişdi. Efir vasitəsilə demək istəyirik ki, belə pasiyentlər varsa sümük köçürülməsi lazımdır, augmentasiya lazımdır. Yəni, hansı sümük blokları köçürülməsi, yəni məsələlər görülürsə onlara və böyük vəsait əgər bunlar ödəyə bilmirsə, bizim klinikaya gəlib 50% endirimdən bu sümük köçürülməni həyata keçirə bilərlər. Yəni, yenə də bizdə burada dəstəklər var, kampaniya, şirkət var, bizim klinikanı dəstəkləyir. Deyir ki, belə bir pasiyentlər sizə müraciət edəndə, siz bunları endirim aksiyasını edin ki, göstərin, bax, bu sümük materialları yüksək səviyyədə dünyada istifadə olunur, siz də pasiyentlərə xidmət edin. Biz də bu xidmət edirik, bu əlverişli momentdə belə bir şərait yaradırıq ki, pasiyent bizə yox deməsin, gəlsin, bizi seçsin. Yəni, bax, belə bir son nəticə, sümük köçürülməsindən sonra, İsveçir implantından qoyulandan sonra son nəticə budur. Yəni, bu cürlə. Proqramımızın, sizinlə olan proqramın sonuna yaxın istəyirəm, bir də kampaniyanın tamaşaçılarının nəzərindən çatdırım, dəyərli izləyicilərimiz. Araş Estetik Klinikasında şox kampaniya həyata keçirilir. Dişlərin çıxarılması tamamilə pulsuzdur. İsveçir implantlarını 50% endirim tətbiq olunur. Koreya implantları, hansı ki, dünyaca məşhur Naya Biotech firması, bu implantlar cəmi 370 manat həyata keçirilir. Həmçinin bu implantlara 15 il zəmanət verilir. Sümük materialı isə xüsusi endirim var. Əgər sümük köçürülməsinə ehtiyac olarsa, sümük material 50% endirimlə həyata keçirilir. Buyurə bilərsiniz, Araş Estetik Klinikasında bu kampaniyalardan yararlanmağınızı sizə tövsiyə edirik. Doktor, bizim çox az vaxtımız qalıb. İstəyərdim, sonda yenə də tövsiyələrinizi verərdiniz. Bir də bizim ən məşhur sualımız ki, implant heç bir halda orqanizmə zərərli deyil. Heç bir halda zərərli deyil. İstədiyimiz yenə odur ki, bizim klinika müraciət eləsinlər. Kare implantlarından xüsusi endirim 50-60%-dan artıq istifadə eləsinlər. Bu implantların hesabına faydalasınlar. Çünki həmin Naya Biotech implant çox geniş formada Azərbaycanda yayılıbdır.
sağ olsunlar, kömək, dəstək, klinika tərəfdən, menedjerlər tərəfdən bizə təqdim olunubdur. Və bu implantlar 15 il minimal sığorta verilir bu implantlara. Yəni, bax, belə bir pasiyent də göstərmək istəyərdir ki, bax, belə bir pasiyent yuxarı çənədə implantlar yerləşdirilibdir və üzərinə dişlər keçilibdir. Həmin bu, əgər biz belə bir pasiyenti qəbul ediriksə, kariyer implantları ilə və kariyer implantları qoya biliriksə, belə bir nəticə əldə edə bilirik. Yəni, istifadə eləsinlər bu cür aksiyadan aprelin axırına kimi. Mütləq tövsiyə edirik istifadə eləməyinizi. Doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün, həmişə kim faydalı proqram üçün. Yenə gözləyicisi. Dəyərli izləyicilərimiz, qonağımız Araş Estetik Klinikasının ağız çənə cərrahiyyəsinin müdiri, ağız və üç çənə cərrahı implantolog Sənan Xankişiyev idi. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmışsınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.